Bugün Azərbaycanda növbədən kənar prezident seçkiləri keçirilir. Saat 8-də başlayan proses necə davam edir? Qarşıdakı dəqiqələrdə canlı bağlantılarımız olacaq. Günün ilk xəbər buraxılışı efirdədir. Anonslardan başlayaq. Azərbaycanda növbədən kənar prezident seçkiləri keçirilir. Prosesə start verildi. Bugün 6 milyondan çox seçici səs verəcək. İlk dəfə seçki prosesi bütün ölkə ərazisində keçirilir. İşğaldan azad edilən ərazilərdə seçki prosesi necə keçirilir? Baku TV Xankəndi və Laçından xəbər verir. Bugün Azərbaycanda növbədən kənar prezident seçkiləri keçirilir. Saat 8-dən etibarən start verilən seçkilərdə 7 namizəd mübarizə aparır. Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov bugün keçirilən iclasda seçicilərin səs verməsi üçün bütün şəraitin yaradıldığını açıqlayıb. Seçici siyahısına daxil olmuş 6478.620 seçici üçün 6537 məntəqədə səs verməyə məqsədi ilə bütün şərait yaradılmışdır. Prezidentlik uğrunda 7 namizəd mübarizə aparır. Seçki bülletenində 7 ad daxil edilmişdir. Bülletenlər vaxtında aşağı seçki komissiyalarına çatdırılmışdır və siz artıq saat 8-dən axşam saat 7-yə qədər seçki məntəqəsinə gələ və sərbəst şəkildə özünüzün konstitusiyon hüquqlarınızdan istifadə edərək öz fikrinizi ortaya qoya bilərsiniz. Axşam saat 7-dən sonra məntəqələr bağlanacaq. Seçki məntəqəsinə daxil olan, seçki məntəqəsində olan seçicilər səs verib, səs vermə başa çatdıqdan sonra səslərin nəticələri hesablanma mərhələsi başlayacaq və yekunlaşma axşam protokolların məntəqələrdə tərtib olunmasıyla yekunlaşacaq və məntəqə protokolları dairə seçki komissiyasına çatdırılarkən o dairə seçki komissiyasında bizim qurduğumuz skanerlərdən keçirilməklə məntəqələr səviyyəsində demək nəticələr Mərkəzi Seçki Komissiyasının monitorunda demək öz əksini tapacaqdır. Ölkə ərazisində davam edən seçki prosesi barədə daha ətraflı məlumatı Mərkəzi Seçki Komissiyasında olan əməkdaşımız Ayşə İsazadədən alacaq. Salam Ayşə, buyur, söz səndə. Qarşıdakı dəqiqələrdə əməkdaşımızla canlı bağlantı yaradacaq. İndi isə buraxılışımız davam edir. Bəli, bugün prezident seçkiləri keçirilir. Ölkə tarixində ilk dəfə olaraq bu seçkilər bütün respublika ərazisində baş tutur. Prosesdə 6 milyondan çox seçici iştirak edir. Fevralın 7-sində Azərbaycanda növbədən kənar prezident seçkiləri keçirilir. 9-cu dəfə keçirilən prezident seçkilərində 7 nəfərin namizədliyi təsdiqlənib. Simvolik olaraq zəfər seçkisi adlandırılan prosesdə 6.478.623 seçici səs verəcək. 407.000-dən yuxarı şəxs ilk dəfə seçki prosesində, təxminən 590.000 nəfər isə ilk dəfə prezident seçkisində iştirak eləyəcək. 18 yaşı fevralın 7-sində tamam olan 228 nəfər məhz seçki günü səs vermə hüququ əldə eləyəcək. Növbədən kənar prezident seçkilərinin keçirilməsi üçün ölkə ərazisində 125 seçki dairəsi üzrə 6537 seçki məntəqəsi yaradılıb. Onlardan 6319-u daimi, 218-i isə müvəqqətidir. Həmçinin ölkə hüdudlarından kənarda səs vermənin təşkili məqsədi ilə 37 ölkədə 49 seçki məntəqəsi yaradılıb. Ümumilikdə ölkə hüdudlarından kənarda təxminən 22.000-dən artıq seçici səs vermə hüququndan istifadə edəcək. Bu dəfəki seçkilərin əhəmiyyəti həm də ondan ibarətdir ki, işğaldan azad edilən ərazilərimizdə də səs vermə prosesi həyata keçirilir. Bunun üçün işğaldan azad olunan rayonlarımızda 26 seçki məntəqəsi yaradılıb, 22.000-dən artıq seçicimiz işğaldan azad olunan ərazilərdə olan məntəqələrin seçici siyahlarına daxil edilib. 119 seçki dairəsi üzrə 1000 seçki məntəqəsinə müşahidə kameraları quraşdırılıb. Növbədən kənar prezident seçkilərini izləmək üçün ümumilikdə 90.372 müşahidəçi qeydiyyatdan keçib. Onlardan 89.366 nəfəri yerli, 790-ı isə beynəlxalq müşahidəçidir. Beynəlxalq müşahidəçilər 72 təşkilatı təmsil edir. ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosunun
236 nəfərlik heyəti də bu siyahıda öz əksini tapır. Eyni zamanda ATƏT Parlament Assambleyasının 94 nəfər nümayəndəsi də müşahidəçilər qrupuna qoşulub. Bundan başqa, müşahidə prosesində Türk Dövlətləri Təşkilatının Parlamentlərarası Assambleyası MDB müşahidə missiyası iştirak edir. Onlar yanvarın əvvəllərindən seçkilərə hazırlıqla bağlı müşahidələrə başlayıblar. Xarici müşahidəçilərə rəhbərlik Müstəqil Dövlətlər Birliyinin baş katibi Sergey Lebedevə həvalə olunub. Seçki prosesini işıqlandırmaq üçün 109 beynəlxalq media qurumunun 216 nümayəndəsi akreditasiyadan keçib. Qeyd eləyək ki, növbədən kənar prezident seçkilərinin keçirilməsi üçün dövlət büdcəsindən 110,9 milyon manat ayrılıb. Hörmətli tamaşaçılarımız, əməkdaşımızla təkrar bağlantı yaratmağa çalışırıq. Hazırda bizimlə canlı bağlantıda Mərkəzi Seçki Komissiyasında olan əməkdaşımız Ayşə İsazadədir. Salam Ayşə, buyur, ən son məlumatları səndən eşidək. Salam, sabahınız xeyir olsun, bir daha hər vaxtınız xeyir olsun deyirik. Baku TV komandası olaraq Mərkəzi Seçki Komissiyasından ən son məlumatları sizə çatdırmağa çalışacağıq. Bir daha qeyd eləyək ki, bugün 7 fevral 2024-cü il Azərbaycanda növbədən kənar prezident seçkisi keçirilir və təxminən saat 8-də Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov mətbuat konferansı təşkil elədi və mətbuat konferansında bir sıra açıqlamalar verdi. İndi həmin ən önəmli məqamları sizin diqqətinizə çatdırmağa çalışacağıq. Səsvermə prosesi rəsmi şəkildə elan olundu. Daha sonra himn çalındı və himnən sonra isə Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov bütün seçiciləri, bütün vətəndaşları səsvermədə aktiv olmağa, öz namizədlərinə səsverməyə dəvət elədi. Eyni zamanda bugünkü seçkilərin tarixi olmağına, əlamətdar olmağına diqqət çəkdi və bildirdi ki, müstəqilliyimiz əldə edildikdən sonra bütöv Azərbaycanda, suveren Azərbaycanda ilk dəfədir ki, seçki təşkil olunur və xüsusilə də prezident seçkisinin təşkil olunmağını önəmli hesab etdim. Eyni zamanda Məzahir Pənahov qeyd elədi ki, 125 dairədə 6537 məntəqədə səs vermə prosesi keçirilir və həmin məntəqələrdə minində web kameralar quraşdırılıb, hansı ki, həmin kameralar vasitəsilə heç bir icazəyə ehtiyac olmadan Mərkəzi Seçki Komissiyasının saytına daxil olmaqla dünyanın istənilən nöqtəsindən məntəqələrdəki prosesi canlı-canlı izləmək imkanı olacaq və xüsusilə qeyd elədi ki, bu təcrübə artıq Azərbaycanda 15 ildə istifadə olunur, tətbiq olunur və bununla artıq bütün kameralardan canlı-canlı prosesləri izləməklə buradakı belə deyə, proseslərdən xəbərdar olacaqsınız. Eyni zamanda Məzahir Pənahov qeyd elədi ki, seçki prosesini 4 qurum exit poll keçirəcək. Onlardan 3-ü yerlidir, biri isə Amerika Birləşmiş Ştatları təmsil eləyir. Həmin exit poll keçirənlər 800-ə yaxın məntəqədə prosesi həyata keçirəcəklər. Səsvermə prosesi səhər saat 8-də başladı, axşam saat 19:00-a qədər proses davam eləyəcək. Saat 7-də isə məntəqə bağlanacaq. Səsvermə başa çatdıqdan sonra müvafiq prosedurlar həyata keçiriləcək və Mərkəzi Seçki Komissiyasının sədri bir xüsusi məqama diqqət çəkdi. Bildirdi ki, saat 7-dən sonra 50-60% məntəqədən artıq məlumatlar gəldikdən sonra ilkin mənzərə yaranacaq və bu ilkin mənzərə artıq ilkin nəticələri deməyə əsas yaradacaq. Ona görə də axşam saat 9-da yəqin ki, ilkin nəticələr elan olunacaq. Fevralın 8-i 9-unda isə Mərkəzi Seçki Komissiyasına dairə seçki komissiyalarının protokolları gələcək, burada baxılacaq, araşdırılacaq. Ondan sonra isə müvafiq prosedurlar həyata keçiriləcək. Məzahir Pənahovun sözlərinə görə Azərbaycanda prezident seçkisini ümumilikdə 90372 müşahidəçi izləyir. Onlardan 89366-sı yerli müşahidəçidir, 790-ı isə beynəlxalq müşahidəçidir və eyni zamanda bizlə paralel azərbaycanlı jurnalistlərlə yanaşı burada seçki prosesini həm də dünyanın müxtəlif ölkələrindən olan bizim həmkarlarımız, beynəlxalq media qurumlarının əməkdaşları da izləyir. Deməli 109 beynəlxalq media qurumundan 216 nümayəndə buradakı səsvermə prosesini izləyir və öz ölkələrinə, öz ictimaiyyətlərinə Azərbaycandakı növbədən kənar prezident seçkisi haqqında məlumat verəcəklər. Onların içərisində Amerika Birləşmiş Ştatları,
Yaponiya, Rusya, Türkiye ve diğer ülkelerden olan bizim hemkarlarımız, emektaşlarımız var. Bizden hele ki çatdıracaq, bizim çatdıracağımız məlumatlar hele ki bu kadardır. Növbəti saatlerde yəqin ki daha etraflı, daha dolğun məlumatları sizden yeniden bölüşeceğiz. Teşekkür ederiz Ayşe. Etraflı, dolğun məlumat için. Hörmətli tamaşaçılarımız hatırladık ki, bizimle canlı bağlantıda əməkdaşımız Ayşe İsazade idi. O bize Mərkəzi Seçki Komissiyasından seçki prosesi ilə bağlı en son məlumatları təqdim etdi. Qarşıdakı dəqiqələrdə də son məlumatları sizinle bölüşəcəyik. Buraxılışımız isə devam edir. İşğaldan azad edilən ərazilərimizə də seçki prosesi devam edir. Hazırda əməkdaşımız Orxan Qurbanov Xankəndidə keçirilən seçki prosesi ilə bağlı ən son xəbərləri çatdıracaq. İndi ona bağlanırıq. Salam Orxan, hər vaxtın xeyir olsun. Buyur, səni eşidirik. Salam Əsmər, hər vaxtınız xeyir. Bəli, bugün Azərbaycanda növbədən kənar prezident seçkiləri keçirilir. Biz də azad olunmuş ərazilərdə, seçki məntəqələrində hazırda mən Xankəndidəyəm. Bugün növbəti bir tarixə şahidlik eləyirik. Müstəqil Azərbaycan tarixində ilk dəfədir ki, seçkilər suveren Azərbaycanın hər qarışını əhatə edir. Hazırda biz 122 saylı Xankəndi seçki dairəsinin 16 saylı seçki məntəqəsindəyik. Səhər saatlarından məhz bu məntəqədə də aktivlik müşahidə olunur. Qeyd eləmək istəyirəm ki, azad olunmuş ərazilərdə həm yaşayanlar, həm də fəaliyyət göstərənlər seçki məntəqələrinə yaxınlaşaraq öz namizədlərinə səs verirlər. Məhz bizim olduğumuz məntəqədə də qeyd etdiyim kimi səhər saatlarından etibarən seçici aktivliyi müşahidə olunur. Xankəndidə fəaliyyət göstərən vətəndaşlar seçki məntəqəsinə yaxınlaşaraq burada öz namizədlərinə səs verirlər. Qeyd eləmək istəyirəm ki, ümumilikdə azad olunmuş ərazilərdə 26 seçki məntəqəsi fəaliyyət göstərir. Ümumilikdə məhz bu ərazi 22 mindən çox vətəndaşın seçkilərdə səs verməsi nəzərdə tutulur və Xankəndi şəhərini qeyd eləmək istəyirəm ki, Xankəndi şəhərində təxminən minə yaxın vətəndaşın gün ərzində seçkilərdə iştirak etməsi gözlənilir. Növbəti canlı yayımlarımızda başqa rayonlarda, azad olunmuş ərazilərdəki digər seçki məntəqələrində vəziyyət necədir? Bu barədə də məlumatları sizin və tamaşaçılarımızın diqqətinə çatdırmağa çalışacağıq. Buyur Əsmər, söz səndədir. Təşəkkür edirik Orxan ətraflı məlumat üçün. Hörmətli tamaşaçılarımız xatırladaq ki, bizimlə canlı bağlantıda əməkdaşımız Orxan Qurbanov idi. O bizə Xankəndidən seçki prosesi ilə bağlı ən son məlumatları təqdim etdi. Bəli, qeyd etdiyimiz kimi prezident seçkiləri ilə əlaqədar 23 mindən artıq Azərbaycan vətəndaşının səs verməsi üçün 37 ölkədəki səfirlik və konsulluqlarımızda 49 seçki məntəqəsi yaradılıb. Onlardan biri də Çindədir. Səs vermə prosesi bu ölkədəki diplomatik nümayəndəliyimizdə təşkil edilib. Azərbaycanın Çindəki səfirliyində yerli vaxtdan saat 8-dən etibarən prezident seçkisi ilə bağlı səs vermə başlanıb. Bu barədə Azərbaycanın Çindəki səfirliyindən bildirilib. Qeyd olunub ki, səfirlikdə 16 saylı Yasamal 2-ci seçki dairəsi üzrə 44 saylı seçki məntəqəsi yaradılıb. Vətəndaşlarımız səhər saatlarından başlayaraq seçki məntəqəsinə gəlirlər. Hazırda seçicilərin xüsusi fəallığı müşahidə olunur. Azərbaycanın ərazi bütövlüyünün və suverenliyinin tam bərpa olunmasından sonra ölkəmizdə keçirilən ilk növbədən kənar prezident seçkiləri ölkə hüdudlarından kənarda yaşayan vətəndaşlarımız üçün də xüsusi əhəmiyyət kəsb edir. Suveren, müstəqil və ərazi bütövlüyü bərpa olunmuş Azərbaycan vətəndaşları seçkilərə bayram əhval ruhiyyəsində qatılırlar. Azərbaycanın diplomatik missiyası vurğulayır. Növbədən kənar prezident seçkiləri ilə bağlı Koreyada yaşayan soydaşlarımız da səs verməyə başlayıb. Proses Koreyadakı səfirliyimizdə təşkil edilən məntəqədə keçirilir. Artıq bölgədə yaşayan həmvətənlərimiz məntəqəyə gələrək səs vermə hüquqlarından istifadə etməyə başlayıblar. Növbədən kənar prezident seçkiləri ilə əlaqədar Koreyadakı səfirliyimizdə yaradılan seçki məntəqəsində artıq səs verməyə start verilib. Səs vermə prosesi Azərbaycan Respublikası Konstitusiyasına, seçki məcəlləsinə və bu sahədəki digər qanunvericilik aktlarına uyğun aparılır. Səfirlikdən verilən məlumata görə məntəqə lazımi əyani vəsaitlər də təmin edilib. Seçicilərin siyasi tərtib olunub. Yaşı 18-ə çatmış və aktiv seçki hüququna malik Azərbaycan vətəndaşları səs vermədə iştirak edirlər. Koreya Respublikasındakı səfirliyimizdə yaradılan məntəqədə bu ölkədə yaşayan vətəndaşlarımızla yanaşı müxtəlif səbəblərdən Seulda olan səs vermə hüququna malik seçicilər də səs verə bilirlər. Qeyd edək ki, səs vermə yerli vaxtla saat 19:00-da başa çatacaq.
Saat 8-də başlayan seçki prosesi ilə bağlı xəbərlərimiz davam edir. Vətəndaşların səs vermədə iştirakı ilə bağlı əməkdaşımız Leyla Behbudlu ətraflı məlumat verəcək. Salam Leyla, buyur, söz səndə. Hər vaxtınız xeyir olsun, sabahınız xeyir olsun. Təkrarən biz hazırda 23 saylı Nəsimi Səbai Seçki Dairəsinin 2 saylı seçki məntəqəsindəyik və xəbər verdiyimiz kimi artıq səs vermə prosesi başlayıb və səhər saatlarından etibarən müşahidələrimiz onu göstərir ki, seçici aktivliyi çox yüksəkdir və hazırda seçki məntəqəsində bizim xeyli sayda deməli müşahidəçi qismində iştirak edirlər. Burada bizim müşahidəçilərimiz əyləşiblər və ondan əlavə burada vətəndaşlar səhər saatdan itibarən belə demək olarsa qapının astanasında növbə hökm sürürdü, növbə var idi və hazırda da seçki aktivliyi dayanmır və mən istərdim daha ətraflı məlumat üçün bir daha komissiya sədrinə yaxınlaşım. Sevinç xanım, Sevinç xanım, buyurun, zəhmət olmasa bizi bir daha bilgiləndirin bu saata, bu dəqiqəyə olan seçici aktivliyi barədə. Səhər tezdəndən seçki saat 8-də açıq elan idi. Müşahidəçilərimiz də buradadır, komissiya üzvlərimiz də. Hər şey qaydasında gedir, çox yaxşıdır. Mən bilən artıq siz özünüz də müşahidə elədiniz, çox olduqca. Təqribən artıq 100 nə qədərsə keçmişik, dəqiq deyə bilmərəm. Bülsenlər sonunda sayılanda artıq. Qeydiyyata alma prosesində mən müşahidə elədiyim qədər ilə heç bir belə problem yaşanmadı. Baxın, yeni şəxsiyyət vəsiqələri olanlar xüsusi cihaz vasitəsilə qeydiyyat ünvanı bəlli olur və köhnədən olan şəxsiyyət vəsiqələrində üzərində qeydiyyat ünvanlar qeyd olunur. Qapıda gələn hər bir seçicinin ünvanı dəqiqləşəndən sonra sol barmağının baş barmağı lampa ilə yoxlanandan sonra məntəqə üzvlərinə yaxınlaşırlar. Vərəqədə, seçki vərəqəsində imza atırlar, imza atdıqdan sonra yaxınlaşırlar ultrabənövşəyə artıq baxılandan sonra bəli, o lazım olan məhlul vurulur barmağa və sonra bülüseni götürüb kabinələrə daxil olurlar. Orada qeydiyyatını apardıqdan sonra qutuda öz səs atıb səslərini verirlər. Bu qədər. Proses bundan ibarətdir. Hər şey qaydasındadır. Heç bir problem, heç bir narahatçılıq bugünə qədər, indiyə qədər aşkarlanmamayıbdır. Çox sağ olun Sevinç xanım. Mən istərdim bizim yerli müşahidəçilərimiz var burada. Müşahidəçilərimizə də bir salamlayaq. Onların da fikirlərini alaq. Salam eləkim. Əvvəlcə özünüzü təqdim eləyin. Adınız, soyadınız? İsmailova Gülnarə. Səhər saatlarından etibarən siz burada səs vermə prosesini izləyirsiniz. Nələr müşahidə elədiniz? Zəhmət olmasa məlumatlandırır mısınız? Bugün biz çox tarixi bir gün yaşayırıq. 23 saylı seçki dairəsinin 2 nömrəli məntəqəsində müşahidəçiyəm. Saat 8-dən biz burada müşahidə edirik. Bu keçən müddət ərzində 100-dən çox seçicilər səs vermişdilər. Mən özüm də qeydiyyat olduğu ərazidən, qeydiyyatdan çıxmışam və burada səs verəcəyəm. Vətəndaşlar çox böyük həvəslə, seçicilər seçkidə iştirak edirlər. Hər birimizə uğurlar arzulayıram. Siz hardan müşahidəçi kimi qatılırsınız? Mən 55 nömrəli məktəbdə 9-cu məntəqədə idim. Özüm Xətai rayonunda qeydiyyatdayam. Burada müşahidəçi olduğum üçün orada qeydiyyatdan çıxmışam və burada səs verəcəm. Bu, yəni bundan əvvəl hansı məntəqələrdə olmuşsunuz, yoxsa bu ilk məntəqədir? Yox, bu mənim ilk məntəqəmdir. Yəqin ki, bundan sonra da məntəqələrdə müşahidə misiyası bəli, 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 davam etdirəcək. Çox sağ olun, təşəkkür edirəm sizə və mən burada digər bir müşahidəçi xanıma yaxınlaşmaq istəyirəm. Salam əleyküm, hər vaxtınız xeyir olsun. Təbrik edirəm sizi. Seçki bayram münasibəti ilə özünüzü təqdim edin zəhmət olmasa və müşahidələrinizi zəhmət olmasa bizimlə bölüşəsiniz. Bugünkü gün münasibətlə bütün xalqımıza, Azərbaycan xalqını təbrik edirik. Çünki belə azad olunmuş torpaqlarımıza ilk dəfə uzun illərdən sonra müstəqil Azərbaycan dövləti olaraq səs vermədə iştirak edirik. Mən bərabər inkişaf naminə koalisiyanın nümayəndəsiyəm, Vinyar Əskərova. Və bugün müşahidə elədiyimizə görə həm müşahidəçilər diqqətdən müşahidə edirlər, seçicilərimiz səliqə ilə çox yüksək ruh yüksəkliyindən sevinclə səs verməyə gəlir. Mən gördüyüm qədərilə siz Respublika ərazisi üzrə müşahidəçisiniz. Bütün Respublika ərazisi üzrə müşahidəçiyik və artıq saat ona işləməyinə baxmayaraq biz 2-3-4-5 saylı məntəqələrdə və 30-31 saylı məntəqələrdə müşahidəmizi aparmışıq və davam edirik.
edirik. İnşallah regionlara da... Bundan sonra hansı regionlara istiqamət edəcəksiniz? Yəqin ki, indi bizim istiqamətimiz olacaq Şamaxı rayonu üzrə. Bu yaxın bölgələrdə ki, biz Çatrabı və Bakı şəhərinin digər rayonlarında müşahidələrimizi davam etdirəcəyik. Çox sağ olun, minnətdaram ətraflı məlumata görə və bir daha əziz izləyicilər, onu qeyd edim ki, mənim elə özümün də müşahidələrinə əsasən heç bir qanundan kənar hallar müşahidə olunmayıb. Əksinə, çox vətəndaşlarımız yüksək ruh yüksəkliyi ilə onlar seçki prosesində iştirak edirlər. Hələlik bizdən bu qədər, söz sizdədir. Təşəkkür edirik Leyla. Ətraflı məlumat üçün hörmətli tamaşaçılarımız xatırladaq ki, bizimlə canlı bağlantıda əməkdaşımız Leyla Behbudlu idi. O, bizə seçki prosesi ilə bağlı ən son məlumatları gedişatı təqdim etdi. 23 saylı seçki məntəqəsi, 2 saylı seçki dairəsindən. Bizimsə bu saata çatdıracaqlarımız bu qədər. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekanslar yığmaqla Azerspace P2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabil yayımında Aztelekom, Baktelekom və Citynet-də 10-cu, Connectivity-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci, kanalda Ailə TV-də isə IP yayımında 8, rəqəmsal yayımda 17, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Bu arada Baku TV artıq ITV Plus-da da yayımlanır, axtarış verməklə kanalımızı tapıb bizi izləyə bilərsiniz. Saat 12-də təkrar görüşmək ümidi ilə hələlik.